Word proqramında əlavə tablar. Bildiyimiz kimi biz Word proqramında hər hansı bir şəkil, cədvəl, hər hansı bir qoşma əlavəyəndə əlavə lent tabları açılır. İndi həmin o açılan əlavə lent tablarının adlarını hər birini yaxşı bir şəkildə yadda saxlamalıyıq. Gördüyümüz yuxarıda File, Home, Insert, Page Layout, References, Mailings, Review və View bizim əsas tablarımızdır. Hətta sual hissəsində bir sualın cavabı fayldırsa, bizim, yəni konkret olaraq rahat tapmamağımız üçün faylda tab kimi suallarda istifadə olunur. Yəni burada bir yanlışlıq yoxdur. Qalır bir də nə əlavə tablarla bağlı məlumat əldə etmək. Yəni bizə imtahanda sual olaraq düşə bilər ki, əlavə lent tablarını seçin. İndi həmin o əlavə lent tabları hansılardır? Məsələn, ilk olaraq insert-dən, insert lent tabımızdan, başlığımızdan burdan cədvəl yaratmış olsaq, biz hər hansısa bir proqramda Word olsun, PowerPoint olsun, Cədvəl əlavə edəndə, məsəl üçün belə bir cədvəl əlavə edirəm. Anında cədvəlin, cədvəlin alətləri başlığı altında Design və Layout əlavə lent tabları açılır. Yuxarıdakı bu cədvəl alətləri hissəsi lent tabı deyil. Oldu, bu ikisinə verilən ümumi addır. Yəni bir cədvəl əlavə elədik. Bununla işləmək üçün bizim müəyyən alətlərimiz olmalıdır. Həm alətlər bir Design lent tabındadır, bir də Layout lent tabındadır. Bunlar hansı? tablarda əlavə tablardır, kontekstual tabda deyə bilərsiniz oldu. Kontekst tablardadır. Dizaynda biz cədvəlin ümmi görünüşü ilə dizaynla bağlı əməliyyatlar apara bilərik. Məsəl üçün birinci sütunu saxlayıb digər sütunları ümmi göstərməyə bilərik və hətta hər hansısa bir sonuncu sütunu rahat bir şəkildə seçə bilərik. Cədvəlimizin başlıq hissəsinə ayıra bilərik, sonuncu sətrinə ayıra bilərik. Çoxlu sayda əməliyyatlar var, sadəcə olaraq konkret qısa bir şəkildə Ya da saxlamalısınız ki, biz design tabından eyni yerik ümmi cədvəlin görünüşü ilə bağlı əməliyyatları həyata keçiririk. Məsələn, sən sərhəd xətlərinin kənar xətlərinin rəngi ilə bağlı ola bilər. Sonra burada kənar xətlərinin ümmi forması, hansı tərəfdə xətlər olacaq, hansı tərəfdə dayanımayacaq. Bu kimi əməliyyatların hamısı designdə həyata keçirilir. Qısacası, design deyəndə görünüşü yadda saxlayırsınız, layout hissəsində artıq bunun quruluşu, düzəni sanki bir formatı ilə əlaqəli işləri həyata keçiririk. Yəni artıq biz cədvəlin içərisində olan məlumatları da düzəlişə bilərik, məlumatları da sıralaya bilərik. Cədvəlin konkret daha çox içindəki məlumatlarla əməliyyatları həyata keçirməyimiz üçündür bunlar. Burada ən vacibi məsəl üçün nədir? Qısa olaraq onu deyim. Çox uzatmadan məsələn 88 yazmışam bura. Bura deyək ki, kitab yazmışam. Bura da məsələn yazım özümə atıram 15. Fikir versə Bəzi xənalar boşdur, bəzilərində ədədlər yazılıb. Ən vacib əməliyyatlardan birini deyirəm. Yəni sual olaraq əsasən sual olaraq bu soruşulur bizdən. Görs biz convert to text. Cədvəlimizi biz rahat bir şəkildə birbaşa cədvəli ləğv edib textə çevirə bilərik. Bir dəm bura klikləmiş olsam, artıq baxın, OK kliklədim. Gəl nə olmuş oldu? Textə çevrildi. Am əvvəl cədvəl formatındadır. Sadəcə nə üçün də cədvəli tekstə çevirmək üçündür. Və bunun təbii ki, əksinə də mümkündür. Hər hansı bir tekstimizi biz cədvələ də çevirə bilərik. Məsəl üçün bu formatdadır tekstimiz. Gördüyünüz bu tekstə biz rahat bir şəkildə cədvələ çevirə bilərik. İndi bununla bağlı sırf qəbul salığımız var deyə bir az bullet tablar hissəsindən keçid edirəm qısaca bura. Məsəl üçün yazmışam bura 88, virgül, kitab Vergül məsəl üçün olsun qələm. Belə bir yazı yazdım. Bu 15 də atıram bu tərəfə. O tərəfdə qalmasın. 15 deyək ki, yazıram dəftər. 15 dəftər yazdım. Vergül olsun. Nə olsun? Məsələn özümdən atdım yemiş. Oldu. Belə bir söz yazdım, aşağıda da bir dənə söz yazım. Biraz geniş cədvəl alansın axırda biz bu mətnə cədvələ çevirəndə. Deyək ki, 8 vergül 12. Belə yazdım, hətta bir sətrdə əlavə edim, artıq bitirirəm. Olsun, burada da təkcə bir dənə bir şey. Məsələn, nə olsun? Burada da söz tapamıram. Qarpız. Gör, o belə söz qutarıb ki, lüğətimdə. Durub belə bir şeylər yazıram. Mən görürsüz, belə yazandan sonra biz bu mətnə cədvəl formasından sala bilərik. Məsəl üçün keçirəm mətni, ondan sonra cədvəl formasına salanda, əgər istəyirəmsə ki, 88 bir xanada, kitab bir xanada olsun. Ən aşağıda qələm bir xana dolsun. Onda insert hissəsindən bunu cədvələ əlavə etməliyik axı. Görürsüz, cədvəlin aşağısında beləcə bir ox var. Bura kliklədim. Use convert text to table. Bayaq bizdə əlavə lint tabında nə idi? Hər hansı bir cədvəli, table-ı textə çevirmək idi, amma bu səfər testi cədvələ çeviririk. Bura klik eləyəndə kim belə bir panel açılmış olacaq bizdə. Həmin o açılmış bu paneldən burada baxın, ayırıcı simvol deyən bir şey var. Bu işarəni əgər boşluq qoysaz, arada boşluq varsa, həmin hissədən sözləri xanalara böləcək. Məsəl üçün 88-lə kitabın arasında, şükür edim, burada vergüldən sağda boşluq var. Əgər boşluqdan istifadə etmiş olsam məsəl üçün ayırıcı simvol olaraq, onda 88 və vergül qalır bir xanada, kitab qalır bir xanada. Düzgün bir şəkli seçmədim deyə olmadı. Təzənə edirəm. Insert First convert text table. Buranı silmiş olsam belə, elə olmasa bir dənə boşluq buraxmalıyam ki, onun nəzərə alınsın. Yeni təşkilarım 88,1 xanada olacaq, kitab vergül 1 xanada, qələm də 1 xanada. Klik elədim. Fikir verin 488, ,1. kitab vergül, qələm də ayrıca bir xanada. Ayırıcı simvol olaraq nədən istifadə elədim? Boşluqdan istifadə elədim. Yaxşı, indi ayırıcı simvol olaraq vergüldən istifadə eləsəm nə olacaq? First insert text table. İndi bu səfər vergüldən istirəm ki, ayırıcı simvol olaraq istifadə edeyim. Yəni vergül ayırsın bu sözləri. Onlar artıq vergülü ayırıcı simvol olaraq nəzərdə aldığına görə, bir xanada 88 vergül yazılmayacaq artıq. Yazılacaq 88, digər xanada kitab, digər xanada qələm. Nəticədə indi OK-yə klik elədim. Fikir verin, vergül söhbəti yoxdur. Görsə 88, kitab, qələm. Bu şəkildə cədvələ ayırmış oldu. İndi bizdən konkret olaraq bunu yazı formatına belə verib Solaşa bilər ki, hansı cədvəl alınacaq. Aşağıda da cədvəllərin şəkli olar variantlarda. Onda siz nə edəcəksiniz? Siz artıq orada Word proqramı yoxdur axı əlinizin altında. Baxacaqsınız ki, sətir-sətir. Birinci sətirdə orada göstəriləcək təbii ki. Ayrıcı simvolunuz vergülsə, vergül demək xanaları ayırmaq üçündür. Bir xana bu, iki xana bu, üç xana da bu. Yoxsa bu tərəfdə başqa söz filan yoxdur ki, sağ tərəfdə çıxmış. Yoxdsa, deməli bizim hər bir sətrimizdə 3 dənə xana olmuş olacaq. Oldu? Sütun olaraq da 3 dənə sütundan ibarət olacaq bizim cədvəlimiz. İndi ikinci sətirə keçirəm. Görürsüz 15 dəftər vergül ayırıcı simvolu da, düzdür? Ona görə nə olacaq? 15 dəftər bir xanada, yemiş ikinci xanada, üçüncü xana artıq görürsüz yuxarı üçüncü söz var idi da. Bizə üçüncü birləşmə yoxdur, üçüncü xana boş qalacaq. Düşdüm aşağıya. Birinci xana 8 2-ci xana 12, 3-cü xana boş qalacaq. Düşdüm aşağıya. 1-ci xana qarpız, 2-ci və 3-cü xana artıq boş qalmış olacaq. İndi bir də yaradıram cədvəlimizi baxırıq. Insert. Text yazdım burada. Convert to text table. Gəldik burada ayırıcı simvol olaraq burada. Əgər vergüldən istifadə edilsə, vergülü seçirik. Görürsüz vergülü seçən kimi tez burdakı ədədlər dəyişir. OK klikilən kimi görüm dediyim kimidir. Fikir verin 1-ci də sətirdə 3 dənə. Biraz keçil dəqiqəşə görsənsin. 1-ci sətirdə bir çox keçirdim. Aha. 1-ci sətirdə görürsüz 3 dənə xana var və 3 xanada da dediyim sözlərdir. Oldu. Sonra keçəndən sonra digər 2-ci sətirdə 15 dəftər birləşmədir. Sadəcə bir xananı tutub bir də biraz yerləşmirdiyə həmin bu sözüm ona görə alt-altə yazılıb. Bunu biraz belə dar eləsək məndə düzələ bilər. Deyə düşünürəm. Ölçünü qəşəng tənzimləyə bilsəm, ən yaxşısı bunları biraz kiçildim. Ondan sonra tam rahat görsəncək hissədə. Görürsüz 15 dəftər qələm. Qəşəng bir şəkildə indi görsənir hər biri. Oldu. Görürsüz ikinci sətir 15 dəftər yemiş boşluq. 3-cü sətir 8-dən 12-nin arasına var idi də vergül. Ayrı-ayrı xnalara bölüdü. Amma 15-lə dəftərlərin arasına vergül yox idi deyə. Ariz simvolumuz vergüldü axı. Dəftəri arizxanağa atmadı. Qarpız da tək idi uş qarphız boştoq boştoq. Deməli, 3-ün 4-ə bir dənə cədvəlimiz alınmış oldu. İndi qayıtdım geriyə. Əgər boşluğu ayırıcı simvol olaraq seçsək, buranı biraz keçildək. Boşluğumuzu ayırıcı simvol olaraq seçirik. Gəldim. Görürsüz, keçildim. Siləndən sonra fikir verin 1-in 1 yazılıb burada. Okrayı klikləsəm belə bir cədvəl alınacaq. Bu mənim istədiyim nəticə deyil. Mənə lazımdır ki, Siləndən sonra boşluq yerləşdirmək istədiyimi bildirmək üçün bu heç bir şeydir. Bir dəfə heç olmasa o boşluq, full charge space bar-a bir dəfə klikləməcəyəm əgər olmasa. Klik edirəm. Görürsüz klikləyəndə çünki tez yuxarıda yazıldı 3 4. İndi OK-ya klik eləyəcəm, fikir verin boşluqda x ayırcı simvol. Onda 15 nə dəftər də ayrıca xanalarda olacaq. Amma əvvəl vergülə görə bir xanada yazılırdı. Kliklədim. Fikir verin görürsüz 15 ayrıca xanadadır, dəftər ayrıca xanadadır. Yemiş ayrıca xınadadır. Oldu? Bu istələrin artıq dəftərlərlə özünüzlə çevirib əvvəllərə baxmış ola bilərsiz. Əssodunu bildiniz ki, bu şəkildə yaranır bizim cədvəlimiz. İndi sizə sual vermək üçün mən burdan qeyd eləyirəm ki, başqa sözlər yazım. Görüm, yadınızda saxlay bilirsiniz yoxsa yox? Çünki biraz qarışdıra bilərsiz. Deyək ki, yazaq burdan 8 kitab 15 sonra dəftər Birdə qələm, asanın özüm yazdım, çətinin sizə saxlayıram. İndi aşağıda 59 sonra yemişdən başlamış kimi buralardan yazım. Yemiş, qarpız, sonra 11 və 5 dəftər. Aşağıda da yazaq 23 magistr tələbə Bir də əfə. Bir də aşağıya yazım. Olsun imtahan, vergül olsun kitab. Görürsüz belə bir, bir yazılar yazdım. İndi siz yazacaqsınız ki, yazacaqsınız ki aşağıda düz rəissəsində. Biz bunu insertdən convert to text table elyəndə. Əgər ayrıcı simvol olaraq, ayrıcı simvol olaraq Boşluqdan istifadə etsək elə yazanda görsənir biraz. Ümid edirəm ki, burasını tez keçəcəyiz. Boşluqdan istifadə etsək neçə sətir, neçə sütun alınar və neçə boş xanalar və ayırıcı simvol olaraq vergüldən istifadə etsək neçə sətir, neçə sütun olar və hansı xanalar, yəni boşqalar. Bunları qeyd eləyəcəksiniz rəy hissəsində və bundan əlavə olaraq deyim ki, mən boşluq və vergüldən istifadə etdim. Ayrıcı simvol hər hansısa başqa bir simvolda ola bilər. Oldu? Tək o demək deyil ki, biz burada boşluq və verilənlər istifadə edirik. Qısacası cədvəllə bağlı bu məlumatlarımızı əldə elədik və bir də təşəccüəyirəm, insert-dən biz hər hansısa bir cədvəl əlavə edəndə anında əlavə 2 dənə lent tab açılır. Contextual lent tab. Biri design, biri layout. Design cədvəlin görünüşüdür, layout artıq onun quruluşu, onun içərisində nələr olacaq. Necə formullaşacaq o yazılar, necə düzəcəyi sırayla. Oldu bunlardır. Və yaqıb içərisindəki mətni saxlayıb cədvəli ləğv eləyə bilərik bu əmrin köməyindən. Bir də bunun əksi var idi, harda? Insert-də. Görürsüz? Bu hissədə Convert Text to Table. Oldu text yoxdur deyə hal-hazırda solğundur bu əmrimiz. Qısacası, cədvələ əlavəyəndə Design-dan Layout açıldı. Keçdik bura Instructions-a şəkildir. Sonra baxın görsəniz də burada clip artdır. Bir də screenshotdur. Bunlar şəkillərlə bağlı əməliyyatlar deyə. Sadəcə yadda saxlayın ki, bunlardan hər hansısa birinə əlavə eləyəndə, məsələn, şəkilə əlavə eləyəndə format adlı lent tabı açılır. Şəkil alətləri ilə işləməyimiz üçün. Görsün yuxarının lent tabı saymırıq. Sadəcə şəkil alətlərindən işləməyimiz üçün format adlı lent tabı açılmış olur. Screenshotda da eyni şəkildə, bir də burdaçlarda da eyni şəkildə oldu. Sonra gəldi fiqur əlavə edən shapes. Deyək ki, bir dənə ulduz əlavə elədik. Ulduz əlavə edən kimi görürük ki, bir dənə format lent tabı açıldı. Bunda bildik, əzbərləməlisiz bunları mütləq. Əlavə tabları soruşacaq. Sonra SmartArt var, ağıllı diaqram. Ağıllı diaqram əlavə edən kimi 2 dənə ümmi bizim lent tabımız açılacaq. Cədvəldə design-dan layout idi, amma bu ağıllı diaqramımızda, SmartArtımızda bizim design-dan formatdı. Oldu? Yenə yəni, design görünüşü ilə bağlı əməliyyatlardır. Format nədir? Ümumi. Onun içərisində olan məlumatlar, yazılar, bu kimi şeyləri dəyişməyim üçün əlavə imkanlardır. Görünüt olaraq bunları yadda saxlamağınız əhəmiyyətlidir, çünki Word-dən hər bir şeyi, yəni şəkil olaraq da olsa soruşa bilərlər. Oldu? Qaldı. Sonra Insert-də görürsüz, bu istədən bir dənə bu, diaqram. Bu diaqramı biz əsasən Excel cədvəlində görmüşük. Ona görə bu diaqrama klik elyən kimi Anında bizim üçün əlavə bir dənə Excel proqramı açılacaq və burada olan yazlarımız, diaqramımız ordakı ilə birbaşa əlaqələndirilmiş olacaq. Üzərinə klik elirəm. Üzərinə klik elyən kimi görsəldiyi kimi Excel proqramı da bir kənarda sağda açılmış oldu. Yəni mən burada qiymətlər daxil etməliyəm ki, bu qiymətlər yazılara uyğun olaraq burada diaqramım formalaşsın. Oldu. Sonra da artıq burada şi yazıları filan da özüm rahat bir şəkildə ümmi dizayn eləyə bilərəm. Görsə dizayn peer layout 2 bir də format adlı 3 dənə lent tabı açılmış olur. Bura Excel edim. Buna ləğv elədim. Insert-də görəs bura qədər olan hissə ilə danışmış olduq. Deməli tables əlavəyəndə design-dan layout. Şəkil əlavəyəndə, qıdas screenshotdu, bir də clipartdı. Bunları əlavəyəndə gördük ki, format adlı lent tabı açıldı. Ən şəklə shapes əlavəyəndə də gördük ki, bizdə bir dənə format adlı lent tabı açılır. Qaldı burada 1 bu Smart Art. E, cədvəlimizdə bizim dizaynla layout açılırdısa, burada artıq Smart Art-da dizaynla format açılmış oldu. Bunu da görmüş olduq. Qaldı bir dənə burdan insert-dən bu. Bunu da artıq bir də göstərməyəcəm. 3 dənə dizayn layout format adlı laptopumuz açılır. Əsas baxım bu hissədə. Bir də əlavə olaraq buralardan hər hansısa bir şeyə fikir verə bilərsiniz. Məsəl üçün header-dan footer, kalen titul əlavə eləyəndə biz Görəsən, kalenti ton əlavə edən kimi, görəsən kalenti ton header footer-ın özünün alətləri adlı design lent tab açılır. Və biz buradan məsəl üçün səhifəyə header footer alətlərindən sınağımızda da var idi. Header footer alətlərindən səhifəyə nömrə əlavə edə bilərik. Deməli, səhifənin nömrəsini bir header footer alətlərindən, yəni design lent tabından əlavə eləmək olar. Bir də elə insert-dən birbaşa, görəsən əlavə lent tab açmadan məsəl üçün bunun köməyi ilə Oldu. Bunda bilmiş olduq. Sonra gəldik bu tərəfə, tekstlə bağlı qrupda, məsəl üçün tekst əlavə eləsək, görürsüz tekstlə bağlı format tabı açılmış oldu. Qaldı bir dənə lazım olan, görürsüz equation var burada. Düstur əlavə eləmək. Düstur əlavə edəndə də yenə düsturun dizaynla bağlı əlavə et tabı açılmış olur. Bunları yaxşı-yaxşı əzbərləsaz. Əllolar. Hamısına demək olar ki, Bir dənədir, bir. Bu bizim diaqramımızda 3 dənə, smart tartımızda və cədvəlimizdə də 2 dənə. Bunlar əlavə tablarımızla bağlıdır. Əsas məlumatlardadır. Hamısını yaxşı-yaxşı əzbərləməliyik. Deməli, əlavə tablarla da bağlıb, bizə lazım olan məlumatların hər birini əldə eləmiş olduq.